Oyun başlayan gündən, birinci gündən haqsızlığa uğradım. Birinci gündən o haqsızlıq davam etdi Instagram'da, nə bilim sosial şəbəkələrdə, bütün bunlarda. Mən çox gözəl mənfi bir obraz olaraq, yəni gündəmə gəldim. Amma mən bir daha demək istəyirəm, Ramil Nabran, sən bu gün mənə qalib gəlsən də, mənim də səs depom yoxdur. Mənim səs depom olsaydı, mənim kartlarım olsaydı, mənim sponsorlarım olsaydı, o gün Murad Dadaşov mənim uşaqlarıma 300 dollar göndərməzdi. Bunu siz hamınız çox gözəl bilirsiniz. Və mən dünən də Roza buradaydı, ondan pul istəməzdim ki, mənə pul ver. Çünki işləmirəm, 3 doyumdan olmuşam. Bu gün də 25 idisə də, bu gün Saratovda konsertim var idi, konsertdə olmalı idim. Ondan da imtina eləmişəm. Mənim bu maşına da ehtiyacım var. Çünki mənim sürdüyüm maşın da mənim deyil. Amma ucuz maşındır, ona da şükür, bir söz demirəm. Mən Ramil Nabrana sadəcə olaraq bayaq da reklam arası dedim ki, sən heç də düz hərəkət eləmədin. Çünki səni mən həmin gün çıxarda bilərdim, amma səni mən çıxartmadım. Sən bütün günü səs istədin. Mənim bilirsiniz necədir? Mənim əqidəm, mənim niyyətim bəllidir. Mənim niyyətim Allaha bəlli olsun. Bəzi bəndələrə bəlli olmasa da olar. Mənim ürəyim Allahla olsun. Gözəl bir söz var, deyir Allah Taala hər şeyi görən və biləndir. O çox gözəl bəllidir, kimin niyyəti burada nədir? Bu bir. İkincisi, sənin yenə tır-tır dediyin o maşının varsa məndə o yoxdur. Bu ki. Üçüncüsü, kimindirsə hər nə daxı ki sürürsən. Məndə heç o da yoxdur. İstəmirəm, özümə qalsın, xeyir günlərə sürəsən. Üçüncüsü, deyirsiniz ki, tədbirlərindən imtina eləmişsən. Burada hamı öz tədbirlərindən imtina edir. Bu yarışmaya gəlib. Səbəb nədir? Bu maşındır. Xalqın qulağını doldurmaq lazım deyil yazıq-yazıq söhbətlərlə. Çünki millətin gözü tərəzidir. Və rica eləyirəm, məndən inciməginəcəm. Çox qəşəng çıxış eləyirsən, söz yox, o düzdür. Amma həqiqətdən danışıram mən. Bu qədər.